Aprelin 28-də Tərtər rayonunun Talış kəndi ərazisində mina partlayışı nəticəsində 3 nəfər həlak oldu. Ümumilikdə 2020-ci ilin 10 noyabr razılaşması ilə döyüş əməliyyatları dayandırılandan bu günə qədər Ermənistan silahlı qüvvələrinin bastırdıqları minaların partlaması nəticəsində hərbi qulluqçu və mülki şəxs olmaqla 298 nəfər mina qurbanına çevrilib. Onlardan 54 nəfər həlak olub. 244 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. İnsan tələfatı ilə nəticələnən son mina partlayışı ilə bağlı Böyük Britaniya, Amerika Birləşmiş Ştatları, Fransa, İsrail səfirlikləri hadisəni pis deyərək həlak olanların ailələrinə başsağlığı veriblər. İşğaldan azad edilmiş ərazilərimizi mina tarlalarına çevirən Ermənistan indiyədək bastırılan minaların xəritələrini təqdim etməyib. Danışıqlar zamanı bəzi ərazilər üçün tətbiq edilmiş xəritələrdə isə yerlər dəqiq göstərilməyib. Sabiq deputat, hüquq müdafiəçisi Çingiz Qənizadə bildirib ki, beynəlxalq təşkilatlar və böyük ölkələr törədilən mina terrorunu görməzdən gəlirlər. Belə görünür ki, biz bu vəziyyəti çəkəcəyik, özümüz çəkəcəyik və bu proses uzandıqca da şəhidlər verdik. Elə son iki gündə baş verən hadisələr, yaralanan və üç şəhidimiz var bu məsələ ilə bağlı bilirsiniz ki, bir neçə ölkənin səfirlikləri də bəyanat verdi. Fransa, Böyük Britaniya, İsrail, amma o bəyanatlar lazım deyil, azı qəbul etdik, kədərləndik. Ermənistandan ciddi tələblər olmalıdır. Çox təəssüf ki, dünya da bunu etmək istəmir. Ermənistandakı mina zavodları Azərbaycana qarşı yönəlib. Bunu isə politoloq İlyas Hüseynov deyib. O əlavə edib ki, beynəlxalq təşkilatlar bu zavodun bağlanması ilə bağlı mövqe qoymadılar. Ermənistanın əldə olunmuş razılaşma əsasında Azərbaycana təqdim etməli olduğu minalanmış ərazilərin, xəritələrinin və sxemlərinin yanlış şəkildə təqdim olunması da məhz Ermənistanın terror zihniyyətinin bir göstəricisidir. Xüsusilə vurgulamaq lazımdır ki, Ermənistanda mina istehsalı zavodu fəaliyyət göstərir və bu ölüm saçan zavodda istehsal olunan minalar Azərbaycana qarşı yönəlib. Bütün beynəlxalq təşkilatlar, beynəlxalq instansiyalar məhz bu zavodun bağlanılmasına dair çağırışla çıxış etməlidirlər. Politoloq onu da qeyd etdi ki, Azərbaycan Laçın-Xankəndi yoluna nəzarəti bərpa etməsi həm də Ermənistandan Azərbaycan ərazisinə gətirilən silah-sursatın, minaların qarşısını alacaq. Fuad Sadıqov, APA TV.